Şeyx İslam İbn Teymiyyə Rəhməhullahın ayrıca kitabı var da, o vəsilə təvəssül haqqında, Əl-Qaidə fil vəsilət və təvəssül. Yəni orada gətirir ki, yəni dua istəmək bəyənilmirdir. Yəni ancaq sən dua istədiyin zaman o insanın özü savab qazansın deyə bilərsən. Sənin üçün dua edəsin deyə. Məsələn, mən deyirəm ki, mənim üçün dua edərsən, mənim niyyətim odur ki, sən özün savab qazanasan. Elə niyyət. Kimi içinsə desin. Məsəl üçün, bir dənə qardaş xəstədə olsun, dua edir. Başqası üçün ola bilər xatırlatma baxımından, amma insan özü üçün istəməsi, İbn Teymiyyə Rəhməhullah buyurur ki, bəyənilmir, haram deyil. 70 minlərdən olmayacaq. Yox, o 70 minlər əsas ruqya daxildir. Ruqya, indi bu sadəcə bəyənilmirdir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm indi sahabələri Peyğəmbər sallallahu aleyhi və səlləmdən heç nə istəməzdilər, hətta duada istəməzdilər. Ona görə insan başqasından istəyəndə buradakı fəsadlar nədir? Yəni insanın başqasına bağlanması və şirkə səbəb ola bilir və həmçinin yəni insan özünün dua etməsinə biganə yanaşır, öz duasına elə belə yanaşır. Halbuki insan özü dua eləməlidir. Özünün istədiyi daha yaxşı olur, effektiv olur. Çünki ehtiyac sahibi daha ürəkdən edir də. Çünki dua ürəkdən gələndə qəbul olur. Və kimin duası daha ürəkdən gələr? O insan ki, əliyi hər yerdən üzülüb darda qalır, sıxıntı içərisindədir. Çünki başqası nə qədər olmasa da onun o duyduğu hissləri, o ağrı, acını duya bilmir. Ona görə yəni şəriətdə yönəldilir ki, insan özü istəsin. Hətta bu müəyyən şeylərin də olması, yəni sıxıntılardır, ağrı, acılar olsun, kasıblıqdır və yaxud da bəzi alimlər gətirir ki, bəzən kimsə evladı gecikir, evlənib 5 ildir, 7, 10 ildir evladı olmur. Yəni bunun özündə də hikmətlər vardır. Allah təala istəyir qulunu özünə bağlasın, yönəlsin də. Yəni hər şey rahat olanda görsən dua yaddan çıxır. Bunun özündə böyük hikmətlər var. Yəni Allah təala istəyir qulları yalvarsınlar. Necə ki Allah təala buyurur: "Və laqad axadnahum bil-azabi femastakanu li rabbihim və ma yatadarra'un." Biz onları əzabla yaxaladıq. Onlar nə Rəbbinə itaati artırdılar, nə də yalvarıb yaxardılar. Yəni Allah təala istəyir ki, qulları yalvarsın, öz acizliklərini, kasıblıqlarını izhar eləsin, bildirsin və həmçinin qayıtsınlar, tövbə eləsinlər. Yəni bunlar elə belə deyil. Ona görə yəni belə müsibətlər mömin üçün xeyir olur. Anlayır, günahlarına son qoyur. Çünki bu xəbərdarlıqda ola bilər, eləsi gələr ki, yəni bir dəfəlik ola bilər də. Yəni artıq yəni o istəsə də alınmaz yəni. Necə ki Allah Teala bir ayədə buyurur, Ənam surəsində: "Fələvlə idca'ahum ba'suna tadarra'u." Kaş ki bizim əzabımız gəldiyi zaman onlar yalvarıb yaxarardılar. "Velakin qasat qulubuhum." Lakin onların qəlbləri sərtləşdi. "Və zeyyana lahumuş-şeytanu ma kanu ya'malun." Və şeytan onlara etdiyi əməlləri gözəl göstərdi. Kaş ki onlar əzabımız gəldiyi zaman yalvarıb yaxarardılar. Velakin qasat qulubuhum, lakin onların qəlbləri sərtləşdi. Şeyx Nuvaz Rahimehullah deyir ki, bu ayədə deyir ki, qəlblərin sərtləşməsi tövbəyə maneədir. Nəyə görə tövbə eləmədilər? Qəlblər daşlaşdığına görə, sərtləşdiyinə görə. Sonraki ayədə Allah Teala buyurur: "Fələmmə nəsu mə zukkiru bihi fətəhna aleyhim əbvəbə kulli şey." Nə vaxt ki onlar bildiklərinə əməl etməyi tərk etdilər, biz onlara hər şeyin qapılarını açdıq. Hətta izə fərihu bimə utu, onlara verilənlə sevindikləri zaman qapılar açıb hər şey gəlir. Yəni onlar bilirlər ki, elə bilirlər ki, belə də olacaq, davamlı olacaq. Əxəznəhum bəğtətən, yəni biz onları qəfildən yaxaladıq. Fəizəhum mublisun,
onlar məyus şəkildə qaldılar. Ona görə yəni insan vaxtında ibrət almadısa, qayıtmadısa, ondan sonra eləsi gələ bilər ki, o əzabdan artıq heç tövbə də edə bilməz. Ümidsiz şəkildə qalar. Hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Ayşə anamız deyir ki, radiyallahu anhə, hətta külək gələndə, külək əsəndə, bulud gələndə hal dəyişərdi, üzü dəyişərdi. Yəni ona görə də elə ki, insanın deyir, təbiətdə baş verən hadisələrlə təfəül etməsi, yəni onlara reaksiya verməsi, yəni dəyişməsi halının belə təsirlənməsi deyək, bu imanı artıran səbəblərdən sayılır. Yəni bir var insan bu qədər hadisə olur, zəlzələ olur, heç vecinə deyil. Bir də var ki, insan onlar hamısına təsirlənir. O vaxtda da yəni deyiləndə ki, məsələn, insanlar bulud gələndə elə bir yerdə sevinirlər, bulud gəlir, yağış gəlir də. Deyir ki, kim deyə zəmanət verir ki, yəni orada əzab yoxdur. Çünki Ad qövmü də onlara bulud əzab gəldi. Bulud əzab gətirdi. Deyirlər ki, həzə aridu mumtiruna. Onlar dedilər ki, bu bizə yağış gətirən bir buluddur. Bəl huve məstəcəltum bih. Əksinə, bu deyil, sizin tələsdiyiniz bir şeydir. Onlar deyirlər Peyğəmbərinə ki, əgər sən doğrusansa, göndər də, gəlsin də o əzab. Bulud gəlir, onlar elə bilirlər ki, onlar yağış gətirən bulud, amma halbuki o buludda əzab var idi. Ona görə yəni bunlar, bu hadisələr, hətta ayın tutulması, günəşin tutulması, o vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem dövründə tutulanda oğlu İbrahimin öldüyü gün tutulmuşdu. İnsanlar deyirlər ki, onun ölümünə tutuldu. Peyğəmbər sallallahu qalxaraq xütbə verir. Yəni bu ay, günəş kiminsə ölümünə, kiminsə həyata gəlməsinə görə tutulmur. Bu sadəcə Allahın ayətləridir. Allahın ayətləridir. Bununla yuxavvifu bihə ibadə. Bununla deyir, qullarını qorxudur. Qullarını qorxudur. Yəni ibrət alsınlar deyə.